Ermənistanın azərbaycanlı əsirləri qaytarmasından sonra Azərbaycan tərəfinin də Ermənistana təhvil verdiyi 44 əsir İrəvana gətirilib. Havalimanında əsirləri hökumət nümayəndələri və onların doğmaları qarşılayıb. Qeyd edək ki, Dövlət Təhlükəsizlik Xidmətinin məlumatına görə Rusiya Federasiyasının prezidenti, Azərbaycan Respublikasının prezidenti və Ermənistan Respublikasının baş nazirinin imzaladıqları 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatdan, beynəlxalq humanitar hüquq normalarından irəli gələn öhdəliklərinə və humanizm prinsiplərinə sadiq qalaraq Azərbaycan tərəfi müharibə vaxtı əsir götürülmüş erməni hərbiçilərinin hüquqlarının təmin edilməsi istiqamətində üzərinə düşən vəzifələri ardıcıl olaraq yerinə yetirib. Əsir düşmüş ermənilər barədə məlumatlar müntəzəm olaraq Beynəlxalq Qızıl Xaç Komitəsi və Rusiya Sülh Məramlı Qüvvələrinə təqdim olunub. Əsirlərin bir hissəsi azad edilib.